Bakı 16 aprel sərin bir yaz havası olmalıydı. Lakin Sabunçu rayonundan sanki fırtına keçib. Heyətlərdən birinə girdik. Ən azından çalışdıq. Hər tərəf suya qərq olub. Keçmək mümkün deyil. Keçən dəfə də yağış yağanda xaladinikim də xarab oldu. Bax, uçub. Bax, gördün yağışdan. Bax, görürsən. Seldən bu formaya düşdü polum, öyüm. Maşınımın motoru dəyişdi. Xaladinikim motoru dəyişdi. Ərazidə yaşayanlardan birinin həyətini çəkə bilək deyə ev sahibi bizə çəkmə gətirir. Geyinib keçməyə çalışırıq. Sabunçu rayon Mayakovski 17 ünvanındayıq. Gördüyünüz kimi burada suyun səviyyəsi sözün əsl mənasında dizə qədərdir və təəssüf ki, burada bir neçə ailələr yaşayır, bir neçə həyət evləri var ki, onlar gün ərzində dediklərinə görə növbə ilə çölə çıxırlar və istənilən ərzağı ancaq növbə ilə çıxaraq ala bilirlər. Çünki başqa formada bu ərazidən çıxmaq mümkün deyil. Pilləkən var deyəsən. Evin kandarından içəri daxil oluruq. Amma kandarın harda başlayıb harda bitdiyi bilinmir. Çünki evin içi də eyni səviyyədə su ilə doldu. Dedi, işdən qalıb oturuvuydu. O işdən qalıb oturuvuydu, iş gedə bilmir. Mən də qoca adamım, xəstəyəm özüm valla. 2 dəfə operasiya olmuş. Hər yağdı günümüz budur. Çörək ala bilmirik, çölə çıxa bilmirik. Qalmışıq deyə evin içində nə var apalım. Yerin taxtaları sudan çöküb və ayaq basdıqda yellənir. Bəzi otaqlarda divar kağızı belə qopub. Ev sahibi bizə səhər yağış yağanda yaranan mənzərəni də göstərdi. Hətta çılçıraqdan belə su axır. Ətrafdakı heyətlərdə də vəziyyət eynidir. Böyle bizim evlerin altı, qonşuların hamısı polun altı su olur həmişə. Öyle de indi su çəkilənə qədər evdə iyiden oturmaq olmur. Bir də ki günümüz burada. Kanalizasyon. Belə də ki bir həftə, 10 gün yağışdan sonra belə olur. Beləliklə paytaxt bir daha təbiət sınağından keçdi. Yağış gəldi, gündəlik qayğılar bir neçə saatlıq dəyişdi. Hər kəs ümid edir ki, növbəti yağışda mənzərə fərqli olacaq. Çünki hər damla sadəcə su deyil, həm də cavab gözləyən bir sualdır. Səbinə Şükürova, Rüfət Əliyev, İTV Xəbər.